Camla Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 31, sual 7. Bu sualımız gruplaştırma bölmesine aitti. Gördüğümüz gibi bize müəyyən ədədlər verilmiştir ve bu ədədlerin ox vasitəsilə istiqamətləndirildiğini görürük. Oxun solunda ve sağındaki ədədlər bir-birinə uyğun şəkildə verilib. Yəni bu ne deməkdir? Biz oxun soluna nəzərən sağındaki ədədi əldə etməliyik. Gördüğümüz kimi burada 3 rəqəmli bir ədəd verilib, amma biz bu ədədə bütöv şəkildə baxmırıq. Onun rəqəmlərinin cəmi şəklində, yəni 1 üstəgəl 5 üstəgəl 6 şəklində baxırıq. 1 üstəgəl 5 bərabərdir 6-ya, 6 üstəgəl 6 bərabərdir 12-yə. Gördüğümüz kimi oxun sağında 12 ədədi verilib. İndi digər sətirlərə baxaq. Burada 136 ədədi verilib. 1 üstəgəl 3 üstəgəl 6 bərabərdir. 1 üstəgəl 3 4, 4 üstəgəl 6 bərabərdir 10-a. Oxun sağındakı ədədin 10 olduğunu görürük. Yəni bu bərabərlik də doğru oldu. İndi 3-cü sətrə baxırıq. Burada 324 ədədi verilibsə, 3 üstəgəl 2 üstəgəl 4 şəklində yazırıq. 3 üstəgəl 2 bərabərdir 5-ə, 5 üstəgəl 4 bərabərdir 9-a. Deməli, sual bərabərdir 9-a, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.